Salam değerli izleyiciler, hoş gördük. Demek bugün biz hazırda Leyrik rayonundayız. Bu köyden adı neyse gitti? Peştetik köyündeyik. Burada vatandaş müraciətiyle bağlı gelmişik. Vatandaş dediği de burada bir neçə vatandaşdan söhbət gedib. Məsələ də cinayət xarakterli bir məsələdir. Demek məsələnin qurulması Salman Bey. Salman Bey, adınız oğlun olarak təqdim edin. Həşimov Salman Qəhrəmanoğlu. Həşimov Salman Qəhrəmanoğlunun iddiası əsasındadır ki, demək vətəndaşa meşin olarak cinayət xarakterli iş açılıb. Maddə neçədir? 300 neçə? Maddəni bilmirəm. Dünən dedin axı ki... 253. 253-dən yəni cinayət iş açılıb. Məsələ belədir ki, demək vətəndaş... vətəndaşa qaldırılan iş məsələ bununla bağlı ki, meşədən hər hansı bir yəni ağac məmulatlarının alınması, satılması yəni ümumiyyətcə yəni bu meşə ilə bağlıdır. İndi təfərrüatlı çox güman ki, vətəndaş özü məlumat verəcək. Amma biz bunu qısa olaraq giriş veririk ki, demək məsələ Salmanın üzərində qurulub və bu yanımda duran şəxslərdəki biri meşə gözətçisidir. Şahbazunayın Adiloğlu. Necə? Şahbazunayın Adiloğlu. Şahbazunayın Adiloğlu. Meşə gözətçisi. Meşə gözətçisi. 15 saylı meşənin gözətçisi. Şahbazun Adil Həzirovun. Siz də atasısınız da, vətəndaşın atası. Bunların dəyərli izləyicilər, burada olmasının səbəbi, məsələ bax buradadır ki, bax, senari dediyimdə, bax bu senari üzərində qurulur. Demək, burada senarini quran şəxslər də iddia olunur ki, vətəndaşların iddiası budur ki, demək ki, bir saylı regional ekologiya sahəsini, ekologiyanın müdürü Rafael kim? Bir saylı ekologiya müdürü Rafael Tayrov. Rafael Tayrov. Regionun müdürü Şahin Cəhvəri. Meşə təsərrüfatının direktoru Şahin Cəhvəri. Şahin Cəhvəri. Demək, bu adların qeyd etdiyim rəhbər şəxslər bu məsələnin, bu senarinin başında duran şəxslər. O senarinin də təfərrüatların indi vətəndaşlar özləri danışacaqlar. Bu məlumatların hər birini özləri verəcəklər. İlk öncə elə Şahin bəy, sizdən başlayaq. Üzr istəyirəm, Salman bəy. Siz qeyd edin görək, hansı tarixdən bu işlər başlayıb? Müəllim, deməli mən mart ayın 12-sindən şikayətçi olmuşam. 2020-ci ilin. Bəli, bəli. Sadəcə olaraq bir sözlə bir də deyim. Yox, şikayətçi olmağın deyil. Bax, hadisənin başlanması. Başlanması deməli 2019-cu ilin sentyabr ayları idi. Aha. Dəqiq yadımda deyil, o aylar idi. Elə bir ki, burada Kamal adlı meşə gözətçi var idi. Gəldi bizə yaxınlaşdı. Dedi ki, biraz məndə böyük maşın vardı. Ural maşını sürücüsüyəm. Siz sürücüsünüz? Bəli. Dedi ki, hərbi üçün odun çıxartmaq lazım. Ehtiyacımız var sizə. Dedim ki, problem deyil. Yəni, bilet, zat, yəni qanuni. Dedi, hər şey qanunidir. Dedi ki, fəhlə, motorist, hər şey sizdir. Haqsab nədir, bizdən nə alarsın? Ancaq odunu gətirir, trasta boşaldır. Dedik, Lənkəran şahsın yolun qırağını. Hərbi maşının meşəyə girmək icazə yoxdur. Dedim, problem yox. 250 manatdan razılaşdı hər maşın. Dedi, 6 maşın odun çıxacaq. Mən də burada 3-4 dənə fəhlə tapdım. Yəni, onların günəmiz pulunu verirdi, hər maşında 50 manat əhləyə, 50 manat motoristə. O üçün 250 manatdan razılaşdı. Dedi ki, mən gedib rəhbərliyə, Şahin müəllimə deyəcəyəm, görüm nədir. 2 gündən sonra gəldi, dedi ki, razılaşdı. Bəs... Dedi ki, bəs Şahin müəllimlə danışdım, başlayıq işləməyə. Ancaq yaş arası... Şahin müəllimlə danışdım deyəndə, Şahin müəllim də bayaq qeyd etdiyimizdir də. Lənkəran regional meşə təsərrüfatının müdürüdür. Elə bil ki, dedi ki, ancaq yaş ağac olmaz, ancaq qurur. Dərədən, oradan, buradan yəni yığır, gətirir. Yaş ağac olmaz. Dedim ki, bəs vayın üçün yəni dilənkə qurulur, yaş ağac. Dedi, valla mənə belə dedi. Mən də 6 maşın odun çıxartdım. Bir ay keçdi, bəs mənim həqsabım dedi, veriləcək. 2 ay keçdi, elə Kamalla buna söhbət edirəm. Elə bil. Odunu daşıyanda 5-ci maşında ibadət müəllimlə məmiş meşə idarəsində şofer işdi. Gəldilər bizim meşədə tutdular. Bu nə hesabdır? Dedim, bu meşəbəyi, bu fəhlələr vayın üçün odun çıxardır.
İbadət müəllim oradan götürdü, Şahin müəllimə də zəng. İbadət müəllim kimdir? Bu illərdən sonra regional müfət təsərrüfatı, dilənçələr üzrə nəzarət keçdi. Evet, bir şey var. Qarıntı sualların üstünə nəzarət keçdi. Aha, bəli. Meşe təsərrüfatında. O indi Şahin müəllimin tabiçiliyindədir, yoxsa yox? İndi Şahin çıxır, yəni ki... Yox, olan vaxtı. Bəli, bəli. İndi də idarada işləyir. İndi də işləyir. Demi, o dövrdə Şahinin tabiçiliyində olan o dediyiniz şey... İbadət. İbadət. İndi bugün gəlib həmin vaxtı, siz yəni orada iş gördünüz. Bəli. Çıxır, deyir ki, bu işi neyi görürsünüz? Bəli, bəli. Aha. Dedik ki, bəs belədir, Meşəbəy də Kamal müəllim də dedi ki, bəs müəllim bizi göndərir, vayin üçün. Bir də götürdü, zəng elədi, Şahin müəllim, siz özünüz göndərmişsiniz bunu, sonra mən... Dedi, yox, naziriyə zəng vurmuşlar ona görə. Dedi, da var, bu gətirsinlər, mən tapşırıq vermişim. İbadət müəllim də çıxdı ki, biz də odunu gətirdik, boşaltıyıq trafda. İki maşın Süleykaran kəndində, dörd maşında gətirdik, burada Kamal müəllimə təhvil vermiş Meşəbəyə. İki ay, üç ay keçdi, əhsabı vermirlər. Elə bil mart ayı idi, Kamal müəllimə dedim ki, bəs mənim həqdabım budur. 1500 manatı mən cibimdən... Bax, bunu çox da uzatmayaq, gəlin bunu belə danışaq. Demək, siz belədir ki, siz orada sürücü vəzifəsini daşımışsınız, bəli. Maşınınız var, sizə deyiblər ki, bu qədər pul verəcəyik, bəli. Plan odunları götürün, gətirin, bu plan kəslərə təhvil verin. Yəni, buradakı kəsilən odunlar sizə aid deyil. Xeyr, xeyr. O da hərbiçilərə gedilməlidir, onu da orada müqavilə bağlayıblar. Bəli. Siz deyirsiniz. Bəli, bəli. Yəni ora pul köçürürlər, yoxsa? Pul köçürürlər. Nə qədər pul köçürürlər? Mən getdim, yəni pulumu tələb eləyəndə hərbiçilərdən soruşdum, mənim pulum dedi, biz 10 min pul köçürmüşük dövlətə. Dövlət bizim hazır odunuzu... Dövlət dediyi de neyi nəzərdə tutulur? Yəni ki, nazirliyi nazirliyə götürdü. Nazirliyi, nazirliyi, onu dəqiq bilmirəm. Ancaq çekləri mənə göstərdi. Yəni, dedi, bax, bu qədər şey, pul götürmüş. Nazirliyə götürülür. Bəli. Çeklərdə var idi. Bəli, ancaq sadəcə bunlar bizim odunuzu burada vermədilər. O da iki maşın hələ yoxdur. Aydın da, indi burada söhbət nədən gedir? Demək, bunlar nazirlik tərəfindən danışılıb. Bunlara bu qədər odun lazım idi. Siz də o odunları çıxardıb vermişsiniz. Bəli. Burada yerdə qalan məsələ olub ki, sizin bir maşının 250 manata pulu verilməsi. 6 maşın çıxartmamışam, 1500 manat pul verilməkdir. Ümumilikdə 1500 manat pul. Öz cibimdən, fəhlənin, motoristin olub. Onun da sifarişçisi, göstəriş verəni Şahin olub. İcraatçısı da Meşəbəyi olub. Bəli. Meşəbəyi dediniz kim olub? Kamal. Kamal adlı şəxs olub. İndi o, bura gəlsəyət, ondan danışmaq olar da yədir. Bəli, olar. Hə, onu da çağırsaq, ondan da müsahibə götürsək, daha yaxşı olar. Bəli, bəli. O da verməlidir ki, burada müsahibə ki, həqiqətən ona Şahin müəllim deyir və siz iddia edirsiniz ki, Şahin verib göstərişi. Digər məsələ, yəni bu proseslər başa düşdü ki, siz pulunuzu tələb edirsiniz. Bəli, pulumuzu tələb elədi. Kamal da mənə dedi ki, bəs mən müəllimlə yenə də danışaram, əgər verməsələr sənin pulunu, mən səni aparmış oldum, mən də ondan yaptım, dedim, mən sizi tanıyorum. Meşəbəydən. Bəli, dedim, malımı, heyvanımı sataram, sizin pulunuzu verəcəyim. Üç gün keçmişdi, Kamal gəldi mənə dedi ki, bəs relax var, biz də aşağıda istirahatmək, onun yuxarısında bir dərədə 3 dənə ağac kəsilir. Mən Şahin müəllimə məlumat vermişəm ki, naməlum tərəfindən kəsilir. Şahin müəllim mənə deyib ki, o ağacları ver Salmana, qoy həqsabı qalsın. Mən də getdim, o ağacları motorlu mişarla çəkdirdim, özüm üçün, özüm. Gətirdim, yola çıxartdım, satma məqsədi ilə aparırdım, Şahin müəllim gəldi, mənə tutdu, Niyaz. Dedim, müəllim, bu mən nə məsələdir? Dedi, sən, o, dedim, xeyr, belə olur həqsa. Dedi, gedə, idarada həl olunacaq. Mən də sakitcə maşını sürdüm, apardım, yükü boşaltdım idarada. İdarada da dedim ki, müəllim, bəs bu nə həqsabdır? Dedim, biz üç nəfər idik. Üç nəfərin içində bu işi həlləmək olmuş. Sabah gələrsən, mən bu işi yoluna qoyarım. Sabahsı oldu, getdi, Şahin müəllim dedi ki, mən rəhbərliyə məlumat vermişim. O siz deyirsiniz, ki, Kamal deyir ki, Şahin müəllim dedi ki, geçsin ağaçları götürsün. O telefon vasitəsi ilə danışıq olunub, yoxsa nədir? Yox, görüşdük, burada çayçıda görüşdük. Kamal müəllim hər gün gəlirdi, Meşəbəydi, bu ərazi. Bildim. Kamal Şahinə məlumat verilməsi necə başlayıb? Gedib görüşdük. Yox, Kamal deyir ki, Şahin, indi bilmirəm hansı vaxtı maşın tutulub, Kamal gün həyətinə aparılıb maşın. Mal aparılıb, təhvil verdi. Təhvil verəndə. Kamal mən orada deyib Şahin müəllimə. Onu dəqiq bilmirəm, telefonla mənə belə dedi. Yəni, indi özləri bilir, onu mən dəqiq bilmirəm. Yəni, Kamal ancaq mənə bu deyib ki, get filan ağacları götür. Mən məlumat vermişəm, bu ağaclar naməlum şəxslərində bir ay qalır. Aydındır, onda belə çıxır ki, Kamal deyib da bunu. Bəli. Çünki
senin pulunun karşılığında orada bu kadar ağaç kırılır. Sahin Məlim'e ben demişim, git o ağaçları pul əvəzinə götür. Bəli, bəli. Sen de ona hesap etmişsin, git bu ağaçları götürür zaman Şahin gəlir sənə. Bəli. Burada da prosesler bunun başında. Bəli. Ondan sonra da ben elə bir ki, gördüm ki benim işimi verirler yuxarı naziriyə. Mən də dedim ki, haqda belədir, gördüm ki, heç nə alınmır. Başladım meşədən şikayet eləməyə. Mən də görürdüm də meşələr nəfər qırılır kütləvi səviyyədə. Başladım meşənin üstündə yazmaya, telegrama vurmaya. 15 saylı dolaya getdim. Orada da küllü miqdarda bilirdim ki, Şahin gibi rəhbal gibi qırıntı aparılır. Bu meşəbəyi də orada işləyir. Elə bil o meşəbəyinlə orada görüşdü, zad oldu. Axşam çağı oldu. Əflatın Almasov'da mənlə idi. Yəni, mən o meşələri yaxşı tanımıram. Bunlar o da bağlıca mübahisə olundu öz aralarında. İndi nə problemi vardı? Meşə üstə yox, beləncinə. Axşam çox oldu, düşdü, gəldi evə. Səhərsi gördüm ki, bizi prokuratura çağırdı. Nə məsələdir? Əsas oldu ki, siz o 15 saylı meşəyə gedəndə siz qanunsuzluqları aşkarlamaq üçün gəlmişsiniz. Bəli, bəli, bəli. Bu ərazidə nə qədər... Nə qədər çəkiliş elədim orada. Aha. Getdik prokuraturaya, nə məsələdir? Onları edik, ara göndərdim naziriyə. Naziriyə göndərdim ki, sənin barəndə iddianı irəli sürülüb ki, yəni meşədə odun kəsir qanunsuz. Amma meşələr belə kütləvi. Meşələr belə kütləvi. Bəli. Dedi ki, bəs sən Şahbazov Naili orada döymüşsün. Dedim, mən belə şey olmur orada. Dedi, bax, Nail gəlib sən üzvə türək. Dedim, dürüstündə, mən Naili görmüşəm, ancaq 10 metrə, 11 metrə məsafədə. İndi əfala kişi ilə nə mübahisəsi olub, onun öz problemi. Şahin də bu şəxsdir də. Nail. Nail də bu şəxsdir. Ondan sonra da 314 ilə maddə, 14-cü maddə ilə mən üçün cinayət işi açdım. Harada açıldın? Lerikdə. Lerikdə. Ləvlüb südümlü həkimdən kağız alıblar neyib. Mən də andaman elədim ki, mən bunu vurmamışam. Vursaydım, deyədim, vurmuşam. Mən getmişəm sadəcə şikayətçi kimi. Mən, yəni, qırıntıları aşkar eləməyə. Ondan sonra da Naziriyyəyə də məlumat verdim ki, bəs belə bir həqiqəti gördüm. Hikmət müəllim Əlizadə çıxdı televizorda dedi ki, bəs... Hikmət Əlizadə kimdir? Departamentin sədri. Ekoloji müəllim, departamentin. Gördüm ki, televizorda deyir ki, Salman 10 kilometr yol qəhd edib, gedib, ağaq kəsib orada, nə bilim, nə inib. Mən də gördüm, telefon vasitəsilə ona zəng elədi. Müəllim, mən bir aydır şikayətçi olmuşam. 100% dəqiq məlumatları verirəm. Onu demirsiniz, ancaq yalan məlumatı tez televizor deyirsiniz deyib. Bunu Rəfail Tayru mənə göndərib bu aktı. Jurnalist də məndən müsahibə alır. Mən bunu deməliyəm. Dedim, bu bəs nətər olacaq bunun axırı? Bəs bu şikayətlərə kim baxacaq? Dedi, özümüz baxarıq. Sizdən görüşərik. Bu iş elə bir ki, yarıya kimi getmişdi. Hikmət Əlizadə, departamentin sədri, bir də Elman müəllim var, məxfi idarənin müdiri. Gəldilər, mənlə Meşəbəyi kafesində görüşdülər, təbəssümdə. Amma bir-iki sual verdilər, ətraflı bunlara cavab verdim. Mənə dedi ki, Salman, Rəfail müəllim də gəlmişdi ora, Şahin müəllim də çağırdılar. Dedi, siz bu şəxsi meşədə motorla, ya mişarla, ya balta ilə tutmuşsunuz biz ağac kəsəndə? Dedi, xeyr. Deyir, bəs nəyə tutmuşsunuz? Deyir, bir də ağac. Dedim, mən bunu özüm deyirəm ki, bu ağacı bunlar veriblər, mən də aparmışam. Dedi, bunu biz də bilirik. Başqa bir şey tutmuşsunuz da? Dedi, xeyr, tutmam. Dedi, bəs nə istəyirsiniz bundan? Dedi, Salman, Cəmillə, Məhəddin müəllim komissiya gətirmiş bura. Sən meşələrdə qırıntı tapa göstərə bilərsən, dedim, nə qədər istəsən. Deməli, 11 dolayı yazmışdı. O da nazirlikdə işləyir. Onunla bir yerdə gəliblər ki, yoxlamaya. Bəli, yoxlamaya. Dedi ki, dedim, 12 dolayı yazmışam. Bunları yoxlamalıyım. Dedi, davay, gediz yoxlamaya. 23... Yəni 12 dolayda sən qanunsuz ağaç kəsimlərini qeydə almışsan. Qeydə almışsan. Aha, sən də indi yoxlamaya deyirsən ki, ekologiyanın yoxlamasına ki, həmin dolayları yoxlaya bilərik. Bəli, qanunsuz ağacları aşkara çıxardı, kim bunları kəsir? Aydındır. O dedi, nə qədər ağaç göstərə bilərsən? Dedi ki, sən bir dolayda 50 dənə ağaç göstərə bilərsən, dedi, çox göstərəm. Biz saat 1 radalarında elə bir çıxdı, 23 saylı dolayla. Axşama kimi 113 dənə ağaç saydı. 2 gün 23 saylı dolayının 80%-ni gəzdi, 250 neçə ağaç çıxartdı, 80%-ni gəzdi. Orada da yazdılar 80 min cərimə. Ümumilikdə onun dəyəri 1 dolayda 80 min cərimə yazdılar. Kimə yazıldı cərimə? O, bilmədim. İdarə... Müdür ki, yazmadım.
Bakıya apardılar o zərməni. Növrovni axta da biz özümüz iştirak elədik, qol çəkdik, apardılar Bakıya. Ondan sonra səhərsi dedilər ki, başqa bir qurum gələcək. Yəni qoru, meşə idarası qoru var Lankaranda. Qoru meşə idarası. Oradan iki bizə komissiya verdilər. Kişi Ramin idi, bir də Elvin adlı oğlan. Getdi Nailin meşəsinə, 15 dolayına. Orada da 8 kvartaldı. Bir kvartalda 96 ağac aşkarladı. Bir kvartalda. Onda Nail məhrəmə dedi. Məhrəm nə işləyir sizdə Nail? Məhrəm rejiman məsə təsərrüfatın başçısıdır. Bəli. Dedi məhrəm. Bəs bu siz deyirdiniz ki biz bu ağacları qırdırıq, harasa veririk, biz sizin belində duracaq. Bu nə oldu? Dedi sənə kim icazə verib bunları qırasın? Dedi siz qırmısınız da. Nail dedi ki onda dedi mən indi doğrunu danışaram. Nail nə məsələdir? Dedim, Salman məni vurmayıb. Sadəcə Şahinlə, Rəfail, bir də Niyaz. Məni... Buna haçan dedi, həmin vaxtı... Elə meşədə. O meşədə ki, meşədə. Yəni, sənə deyəndə ki, bu ağaçlar niyə qırılır falan, sən artıq gördün ki, onlar səni tələyə salırlar. Ondan sonra da sən dedin ki, mənə dedim, mən dedim, düzünü danışaraq. Bu işləri Şahin, Rəfail, bir də... Əgər indi gəl belə danışaq, ora keçi dağılırsa, sənin söhbətin tutarsa, elə məsələləri qoy özü danışsın ki, oradan sonra necə oldu? Yaxşı. Yəni ora qədər belə oldu ki, yəni sənin üzərində qurulan məsələ belə olub ki, şikayətçi olub, sən sənə qarşı indi orada gəldi, müəyyən olundu, meşəyə yoxlama gələn vaxtı, Meşə bəyinlə nəsə ziddiyyət yarandı və Meşə bəyi orada sənin, sən də orada iştirak edirdin. Bəli. Sənin yanında artıq o ziddiyyətə görə açdı ki, mən artıq həqiqətləri dəyəcəm. Bəli, mənim bir də ispisil çıxartdı bir dəftər Nail. Dedi ki, başladı məhərəmsin oxumaya, dedi, bax, 8 maşın bura gedir, 8 maşın bura gedir. Yox, bunları... onu özü danışında, qaydın. Buyur Nail bəy. Bəli, mənim. Bu Salman meşədən şikayətçi. Xahiş edirəm, biraz belə dur ki, üzr istəyirəm. Yox, Salman Həşim o meşədən şikayətçi olduğunu mən bilirdim ki, bu Salmanın nəyisə meşədə fikirlərində öz danışıqdır. Mən də elə gündə ərazimi gəzirdim, getdim bir gündə ərazimi gəzən vaxtı. Nail, özünü dolğun təqdim elə də. Şahbazır Nail adı olur, verikirəm, bir yəni kənd sakini, 15 sayılı dolayın meşə gözətçisiyəm. 2018-in 22 noyabrından işləyirəm. Ben noyabrdan işe girdim, yani ki mənə icara verdim de tanımadım. Elə bir çocuğu bir adam geldi düştü bir kendi işine, belə bir adamdan. Düştüm, girdim işe, haradasa Mart ayı idi, dövlət tərəfindən bizə bir mükafat verildi. Şimdi yani bilirəm de, artık bir girdim, təklif etmişdirəm. Mart'ta dediler ki, mükafat yazdılar. Mən de sadece bir mükafat. İşe de hiç gösterdim, tərvayım yok. Bundan qabaq uzun müddət Karelidə işləmişəm. 18 il mən qaf kərxanasında işləmişəm, Türk yanında. Təhsilin var sənə? Orta təhsil. Orta təhsil. Orta təhsil, bəli. Bir gün siz dedilər ki, Salman şikayətçi bir adam gətirib, otalı gözəm gətirib, meşələri dövəyirlər. Nəsə, bir gündə mən öz ərazimi gətirib. Bildim deyəndə onu sən kim dedin? Yox, bildim deyən yerdə belə yəni ki, eşidib bunda yoldaşlarının, iş yoldaşlarının mənki, yəni ki, Salman adam gətirib, meşələri yoxlatdırır. Mən də gündə ərazimi gətirib. Bir gün də getdim çayırıq arasında çıxdım, gördüm ki, iki ağır, bir dənə də piyada gedir. Olduğunu sizə deyirəm. Heç bilmədim, Salman Həkim oldu bu, ya Orxandır, dayısı oldu ki, bir də əhvatın alması çayırıq. Mən istiqamət yazdım, üzü çayırıq tərəfə, getdim o əraziyə, baxdım, qayıtdım Zardını tərəfə, Zardını kəndi var yuxarı. Zardınıya girdim, mənə uşaqlar orada dedi ki, yəni kənd cəmatı da. Dedi ki, Nail, iki nəfər düşdü mü şeyə? Biri əhvatın olmazı bildi, obusunu tanımadı. Mən ki, bildim ki, Salman Həşim Ömürsədən şikayətçisi, Salman olabilir. Götürdüm telefonu, zəng elədim Şahin müəllim. Dedim, Şahin müəllim, bu əhvatın olmazı, biri də onunla var, dedim, Salman Həşim var onunla. Dedim, abi, orada nə axtarırlar? Dedim, ola bilir ki, kötü axtarırlar. Şikayətçisi də bir şey tarafı. Dedi, hansı istiqamətlərdir onlar? Dedim, Zadini gəlmiş. Dedim, Nail, sən nə edirsən bunları yuxarı yaparsın? Dedim, mən bizə gəlsin, nəyə gəlsin? Gəl, Nazim, arxalasın. Dedim, Zavuz, nəyə gəlsin? Gəlsin, gəlsin. Sən də nəyə yaparsın? Dedim, nə olsun? Dedim, meşədəcə xafa dedim. Mən belə yalan da mənim. Ya gəzirim xafa dedim. Dedim, gəlsin, zaten da. Dedi, ya sən nə edirsən onları meşədə yaparsın? Dedim, nə olur? Bəli, mən
düşmadım ve kendi durağımda çarptı. Yani kendilere bir yerde yerleştirdim, kendi durağımda. Dedim ki bunun mesela, bu geldim asadın olmazsa da olmaz. Ben asadına başladım, asadın olmadığının açığı deyim. Bir de şimdi o meşe göbesi işte. Dedim ben onun yerine girdiğime göre, oraya işe girdiğime göre, ama ben biraz beni soyuldu, zaraka da kapadı. Yani evvel seninle razı ver, dışa gözetçiliğin oydu. O da garantiye göre çıktı, bir şey görmüştü, o da vakti çıkardığında, kimanın vakti başı da olmuştu. Çıkarıldı işte. Aflatınla başladım biraz böyle söylemeye ki, bugün ben sana inceyeceğim, yani pisliğim olur, gelmeye söylemişsem, sana karşıysan bari kendini bana karşı edersen. Bugün ben neyle, bugün o da sana yaratmışsa, senin bir kadar sorunsun var bu vakti, yani ki, ne inadın, ne inanadın, onların o hedefi yok. Mutlu olsun. Avazın almasını başladım burada biraz. Yani ki, yüzünüzü ile söyledi. Bu salman geldi, dedim ki, benim yakamdan, benim yakamdan. Siz onda biraz çünkü köyüne gözetçi ben, yani. Ben iki nefer. On benim yakamdan, tümden onun yakasını. Salman geldi, dedim, neymiş ya. Bunu da bıraktım. Diye. Bıraktım, bu kesiyorum, ben de bu yana aklını götürdüm, sizi kendi tarafım. Gördüm ki Şahin Zeferi üzendi. Dedim, Noel ne oldu, haradasın, dedim, zaten. Dedim, ne oldu? Dedim, ben, bunlar geldi, çıktılar mesela. Dedim, hansı istikamata geldiler? Dedim, ben, almış koymuşum. Yani arazini görürüm, de, hansı istikamata yollar var. Dizyanlığa da var, almaya da var, kornadi. Yani istikamata, maşın yolları mesela. Dedim, dedim, almış kornadi yolu geldiler. Yukarı kalktılar, ben de bu iki, o yolu gelirler. Dedi biz de kalkır ya araziye. Yaz ne? Onları meşete yakalayacağız. Onlar geçti, ben de eve geldim. Dedi yok, eve yok. Gel, sence alın dedim, at ben de. Altı yere neyin? Niyaz mı gelir? Niyaz da gelir, onun mavini. Onun mavini. Dedim ben de Niyaz ile gelirim. Ben de ben atı götürdüm dedim, at ben de dedim, ben kendi düşeceğim. Dedi onu da kendi düşsen, atı bağla, gel. Düştüm otuza. Bilmedim ne dedi, dedi ben onları tutsa bilmedim, tutsaydım maşını sürtlerdim onun maşını. Dedim, neye göre, ben indi vatandaş gibi. Dedi yok, benim bundan işim derim dedi. Bilmem lazım dedi, çıkart gibi de gelsin. Aydın da olur. Ben geldim pazarmışa, evden maşını götürdüm. Komşumun maşınıyla güvencelerdim, dedim beni hamarmışa yapar, geldim hamarmışa geldim. Kurtkamın burasında köyüne darıp bir dere var idi. Yani ki ilişmiştim, meşede gerdan vardı. İş palkaları idi. Bir dere dere var idi. Başka dere vardı. Geldim ama dedim ben de. Ne yapalım, ne yapalım? Dedi bas, sen yüz ikiye de öyle zardınıca oradan köşkeyim. Dedi bas, zardınıca yüz ikiye malumat ver ki seni dövdüm. Hiç beni dövmedi. Dedi ya sen malumat ver de beni dövdüler. Kimdi? Şahin değildi. Ben kaldım böyle, şimdi Rafer zengelerdim bir ülkeye. Dedim de Salman Haşim'in ablasının önünde biraz böyle yani bizim bir çekti. O ülkeye göre biraz piştirdim ablasından. Onun dediğinde biraz çok eşittim de. Dedim ki zengelerdim bir ülkeye. Zengelerdim, geldim hamar bir şey dedim bu lazım değildi. Ben zengelermişim, baktı bizim elimiz, ona lazım değildi. Bir ülkeye dedim ki, sabah bu iş bizim olacak. Bize de yok. Biz bunu eylemeliyiz, Salman, sen narahat olma. İş işgeldiğinin çekimleri. Bir de Salman şikayetini tut yapsın diye. Salman ne niyet yapınca yapınca. Dedi yok. Dedi benim halimle sen Salman'a ne söylersen. Mesela Salman'ın yüzüne haksız bura duymarım. Ona dedim haberimde. Dedi ne acaba? Ben Salman'ı tutturmuyorum. Ben Salman'a korkudan mertesinden konuluyorum. Dedi benim ben bir şey girmiyorum. Tutku oldu aslında. Bir de gelsen benim dedilerimi elemezsen. Ben seninsin başka tercihler görürsen. Bilmiyorum sen benim için ne tercih görebilirsen. Ben gözettiği ödüşümde, Neşe'den de ne dedi, sizin elinizin dedi. Ben evime kökende de terzi yetiştireceğim, bir otak kendilermişim. Onda bir ondan kaba bu evde yaşayacağım bir otakta, indi de otakta yaşayacağım. Maşın olmamışım, başka ev tutmamışım, ev kendilermişim. Dört yılda bir otak kendilermişim. Aydındır, yani ben seni tehdit edir ki sen Neşen, Salman'a bari, karşı bari. Şikayet karakteri oldu. Gel Neşe'de garantıda taparım, sana bağlayarak seni tutturarım, böyle yiyelim, benim yanım. Ben Neşe'de hiç kasatmadım. Benim de kasatmamışım, bu kadar burada değil de garantı var. Bunun garantı var sizdir, sizler. Yani biz kime verin, siz ben size zannediyorum.
Keskin bir de sen gidiyordun dedi, Şahin benim dedi ki filan keser oldun dedi, sen keser dedi, sen keser dedi. 8 maşın biriyle, 7 maşın biriyle, 3 maşın biriyle. Dedi sen onları bize sıkıntı gel bilmezsin. Güzel oldu. Dedi de sen bana eksik dedi. Nasıl olsun? Kanunla bayladı. Devlet yönetimi her şeyi aktarır, tapır, bayladı. Hakarlar. Aydın mı? Başladı bu, bizi gördü ki ben çıktım yukarıya, yani dedim ki kanun var galiba, dedi yok, hayır. Şimdi onları böyle bırakırlar, biz salmanı korkutuyoruz. Sen gelmez dediğinde, biz salmanı yarı yolda bırakırlar. Yani tutturmuyoruz. Bilmiyorum, ben size ağırtığını değilim, ben sabah mekanımda salmanın içine girmezdim. Açır bana dedi. Şimdi işte daha da yıldızların ne gelirsen, içirem seni, sen dediği iyi değil ama de yukarı geçse bu iş, ben orada herkese atıyorum. Dedim, rahat olun. Benim bu iş gitti, geldim Hamarmış'a kendine. Bu sebepler ondan sonra bu baş dedi ki, sen biraz kısımda uzandırdı, dedi niye? Dedi ya biraz polise böyle girdi, şimdi burada girdi, herkese idare edeyim. Biraz hasarat çabuk. Dedim ya, buna lazım dedi de, buraya geçsen sana söyleyeyim ben sana. Sen de altlarında yarı yeri geçiyor, sen ne tabiyesin ki ben de. Bu başladı, elini attı gücüme, hemen bu çörü tarafından bir tutum çörüldü. Bela da çörüldü, denetine de ya. Gördü bunu. Kim çörüldü? Şahin. Dedi obisin dedi. Dedim eşit bu lazım dedi. Dedi evet. O kurtka durur sende. Ben kurtka istintakta. İstintakta da mı? İstintakta. Obisi tarafında uçum gördü. Gördü ki ağzı dedi çıkarttık sana. Çıkarttım dedi onu biraz da. Evet bu kabak istesi antikleri. Ama kabağımdan da çeşitli biraz zararlı, özüm çeşitli zararlı, bir uzun olduğu zararlı yeri. Ben dedi attım, etik tırasın zararındayım, Hamarmış'a. Biraz zorundan. Halsı getirdi ayakkabının ayağına, çıktı bunun belin tarafına, kabağın sözüne. Bu proseslerin hamısı Şahin'i. Hamısı Şahin'i. Niyaz da yanımda bir, Rafa'yı koydum. Rafa'yı tanımıyorum, bu vaktiden görmedim. Bu işleri gören vakti kimler yanındaydı? Şahin, Cafarov, Rafael Tahirov, Niyaz'ın familyası neydi? Tağıyev, Niyaz. Niyaz, Tağıyev, Şahin'in malumidir. Bəs o Rafael da... Bir tane ekosyon müdürü. Onu görmemiştim o vaktiyle. Yani bu üç nəfərin arasında bu prosesler oldu. O Rafael'i o vaktiyden görmemiştim, tanımadım Rafael'i. Benim kutsanı götürdüm, dedi otur Niyaz'ın maşını. Oturdum, karantin edin. Maşın yok idi asfaltta, təxsi maşınlar az maşın. Təxminən karantin dedik de neçə gün? Aprel ayın 6-sı. Aprel ayının 6-sı, 2020-ci. 2020-ci. Bu hadisə baş verir. Oturdular mənim maşına getdi deyik. Deyik ki getdi, deyik ki bunlar üçün ki rapor girdi işlər. İndi polislərlə nəyəsə orada danışdı. Onu bilmədi, dəqiq. Çağırdılar mənim işlər. Dedik ki, bəz, əzəlir. Həqiqətlər, Şahin dedilər, ki, salmam mənim işlərlə böyük. Birinci ərzəndə elə vermişəm. Ərzədə orada. Polislər. Bəli, polislər. Çıxdım, gəldim, bunları yanıdım, nə oldu? Kağıt aldım oradan, sizin yəkdim. Dedi, kağıt verə gələsənə, kağıtı gətirəsənə, bilmədim, sizin yəkdimə görədir. Sən orada başqa xəsarət yoxdur? Yox, yox, heç bir xəsarət, heç bir tap söhbəti də yoxdur, deyil, polislərdə, ərzəmdə də qeydənəməmiş. Kağıtı verdim bunlara, dedi, oturmaq, dedim, hara gedir, dedi, nəyə sənə, dedi, niyə, dedi, sizin yəkdim. Sizin yəkdim lazım, dedim, dedi, gedəsən, nəyə. Oturdular mənim maşına, getdim şovunu keçmişdi, dəyik o yerləri bilmirəm. Yağışlar başladı akşam çağırıca, yağış yapmaya. Həmin patalar dövəyəndir. Şovunu keçmişdi bu, Rafael Tahirov və Şahin Cəhvarov öz maşınında idi, idarə maşınlarında idi. Niyaz da başqa Niyazda. Mən Niyazın yanımda idi. Gördüm Niyazın telefonuna zəng gəldi. Zəng gəldi, dedi maşını, maşında atırıqlardır, çağızlardır, var. Belə bir telefonda işidirəm yanımda. Dedi, hə, nə oldu, olmalıdır. Dedi, maşını ver, qırağa saxla. Doğunu keçmişdir. Yəni ki, bunu təxmin edir. Şahinlə Rafael digər maşındadır, sizlə Niyazlə digər maşında. Bəli. Deyir, bıçağı zadılar, mənə bizim ki, maşında nəyəsə lazımdır, xarab bir maşın, nədir, bu bıçağı zadılar. Dedi, maşını ver, qırağa saxla. Saxladılar maşını. Niyaz da saxladı, bunlar düşdü, yığışdılar bir maşın. Niyazın maşını idi, ya Şahinin maşını idi, yəni ki, bir maşını yarışdılar. Başladı, ispit götürdü, Niyaz vurdu uçağa. Dedim, Niyaz nə idi, dedi, heç nə, qorxdur. Dedim, nə, dedi, biraz
paltalar bir şey diye orada yani hacimiz insanın bu vasını diye insan başladı diye ben gördüm ki bu onlara dedim ay korkma burada kasarat olma lazım dedim yani bu lazım diye ne kadar ne olur bizi yok sen ne rahat olma eğer uyan boyunca hastahana da var bizim ne işinden hastahana bir de korkma bu niyaz edemem şu an danışan mühendisler bu tavrı attırıyor böyle kim attı? Niyaz Şahin de yanımızdır, apayız olsun. Yanına vuranda ben elinden tuttum. Dedim ki, Niyaz'ın bu lafını dediğim, ben narahat olmadı. Yani kütüme ettiğim. Ben üstüme kaldırdım, gördüm ben. Gel, şalt köyüne yapıp dönüyor, paralarca uçurulur. Alttaki böyle bir köyüne, markayla deşil. Hala derya çatmış. Bu düğmeni açtı, dedi ki, korkma yavaş yavaş mentesin. Burada yanında sakla değerli izleyiciler. Ben dediğim mesele Mons Mahmud'u için vatandaş Meşe Bey'di. Senaryo dediği de bu hemen senaryo. Bütün bu baş veren prosesler Mes Salman Bey'in üzerinde kurulan bir hadise. Ha, oradan demek ki siz ekspertize gelirsiniz diye. Deşti, Mayka'nın da deşti. Üç köyneği de deşti. Gittim Mayka'ya çattı. Gördüm ki bir şey bu çok deşmesi ben koymadım. Üstü çizim oldu böyle. Hı hı. Dedi ben kriyat derin olsun da oradan çalıp alıp bizim eşim ben koymadım. Sen dedim, senin fikrin ne diyeyim? Ben ona ben mücadır. Koymadım, işte de derin dedim, sen zamanı yapalım. Yani hatta mühkün de vurma fikirleri var. Bizi de vurmalı. Yatızdırma istediler. Bizim var, gidin zahmet olmasın. Olmalıydı, orada var. Dedi bu da. Ha, bak burası. Biraz yakın gel. Yok. Onu biraz yakın. Ağzı var değil mi bu? Çok da gitmedi. Gel. Ben iyice olduğu için koymadım derin olmaya. Getir kastafanaya bu dünyasına. Ben bakım var. Bir iki adam danıştık. Bunlar üç nefer girdiler hakimin yanına. Sizin hakimin yanına. Ben karanlık. Neyse danıştılar oradan. Arası bir 20-25 dakika tek. Yavaş da yavaş. Ben kalmışam onun ağzını aldım. Size bu çağırın yazın. Ben dedim nerede siz gelin. Geçti. Hakim de seni vururlar, şu an değil bakı diyersin ki Salman dedim ben. Dedi kim vurur, dedim Salman. Onlar vurdu, üç nefer vurdu. Demedim, koş mu bıçak bana. Salman vurur, bir afala vurur, bir avuçta vurur. Dedim ki üç neferin içindeydi ben. Ben demedim, bu Şahin idi. Yani Şahin bana değil bakı demiyorsun, böyle diye. Çıktım buradan, o kağıdı verdi. Yazdı, kağıdı verdi. Dedim ki burası olsaydı, ben bilmedim buraya ne yazdı, ne yazdı. O çektim, ona çıktım. Kısım geldim idareye, idarede bu köyüne patronları dayadı. Sende verdiler, çıkarttım bunları koydum pilota. Niyaz getirdi beni hamamı çeken. İşten eve geldi. Ben geçtim eve. Geçtim eve, seher saat 9 radalarıydı. İşe çıkıyordum. Çıkmıştım adlı yerden, güne gözüm filerikten zeng geldi. Ödüm verdim delikten, gördüm lambanın birinden bırakıp telefonda ve yaklaştığım kapısıydı. Götürdüm tezimi, dedim Nuhal Şafak oldu, dedim dayı. Bizim dedikten prokurluğunu, dedim böyle sizlere inerdim. Dedim ben siz dedike gelmem. Dedim kimle danışacağım, dedi Şirhan Mendim'le, dedim yaptı oldu. Geldim öyle hayattan harika bir 200 metre gelmişti, bir şey dedi. Gayetim fazlalarını da eksik geldim. Dersin buradan danış. Geldim dedike. Gördüm ki iş polisten alınıp veri prokurluğu var. Onlar tarafından harika dediler. Ben polise işi vermişim, önce iş para kullanacağım. Yok, sen ilk önce yani orada polise erzinen şikayet edersin. İş polise girdim. Gördüm ki bu iş para kullanacağım. Şirhan dedi, ne ay bak, buna döyübler bu Salman bir tane. Arada yazmışam dedi, ben de böyle böyle. Dedim ki, nefes dedim ki, dağınık para, bunun için de dağınık. Sen ilk önce zaten, yani savunmanla şikayet etsen de yani bari. Hadiselerin daha yani Şahin'in dedilerini demişim. Demişim. Arzada yazmışım. Yani prosesin neyse olduğun kimi danışır. Bugün olduğunu bu... diyelim de. Şimdi öz yani ki olmadığı şeyleri yani Şahin tarafından demişim. Aydındır. Yani sonra ben istedim ki istemedim de bu iş geçsin de bu sayede işler. Aydındır. Şimdi bu korkudan mesela. Sen istemeye istemeye bu işler olur. İstemeye istemeye bu beni hadi bir yardımcı bir beylerdi. Aydındır. Benim izah verdim ki her geçen erzemler yazdım çünkü Salman Cam hani meşede büyüyüp zabını kendi içinde döyün. Birinci iş izahatımda yani ki onu verdim. Yani buna farklı bir yani ki şimdi orta tersiz olsa benim biri bunun kabarına yazsam diyorsam onun için siz bize yazdım ya. Haydi. Yani ki yardımda kalır ben ne vermişim.
Həqiqətən, yəni Salman mənim meşədə döyüb, kəndin içində döyüb. 2-3 gün üstündən keçdi, Şirxan məni yenidən çağırdı. Sən gəl bu icatı dəyişdi, dedim niyə? Şirxan, profesyonluğun üstündədir. Dedim niyə, bu icatı nə dəyişməyə nə ehtiyac var? Dedi, yox, orada Şahin mənə tapşırıq verib ki, tapşırıq verə bilməz axı, profesyonluğun üstündədir. Yəni, sən gedir, indi necə edir, indi danışır bu, yəni ki, olduğunu deyirəm. Mənə belədir, mənə idara tərəfindən deyil ki, Niyaz mənə deyir ki, Şahin mənim deyir ki, keçsin icatı dəyişdi. Mən Şirxana tapşırmışam, icatı belə vermək lazım. Burada iş gündür. Bir dəfə döyülməklə şahid yox ki, iş gündür. Dedim, əşi bu lazım deyil, dedi, Şahin deyir ki, belə verir. Getsin Şirxan Məmmədi, dedi və sən deyilmək ki, burada mənim iki hissədə deyirlər. Biri kəndin içində, bir də meşədə. Dedim, əşi meşədə indi mən Şahin dediyini deyilmişəm, burada kəndin içində mən döyülməmişəm. Dedi, Şahin deyir ki, belə verir. Biz ona danışırlar, deyin ki, müstəntiyyəm, nəsə danışırlar, ben oyunu mən deyə bilmədim. İcatı dəyişdirdim mən, mən başım yaza da bilmirəm. Dedim ki, oxuya bilirəm ki, sənin təzə öyrənmişəm, mən də yaza bilmir. Sən yazı yaza bilmirsin? Yox, Kirilcə, yəni məktəbi bitirmişəm, mən qabaq. Bildim, Kirilcə də yazı yaza bilirsən, yoxsa? Kirilcə bilirəm. Yəni o yazılan izahatı özün yazmışsan, yoxsa orada yazıblar? O yazdı. Orada yazdılar, sən də qoçaq. Okumusan, yoxsa okuyurlar? İndi təzə öyrənmişəm, yəni qabaq icatlarını hiç okumam. O izahatı bu, sənə okudular. Yox. Onda yazdılar, sən də qoçaq. Sənə kopya istədim, onu da vermədi. Dedim, kopya ver, aparım elində qardaşıma. Okuturam. Vermədi, dedi, qanunda elə bir şey yox. Yəni artıq edir. İndi sən onu okuyanda okudular, sənin üçün hiç olmasın. Özü okudu, indi bilmədim, mən deyirəm. Özü okudu, mən də qoçaqdım. Bəli, bu icatı dəyişdirdi, yenə də tərzdən dedi ki, Şahin mənim deyil ki, deyil ki, kəndin içində məni döyüblər, belə edin ki, məni kəndin içində döyüblər, Şahin belə deyil, sən də belə deyək. Saldırılmış formada deyil, yəni ki, səni belə elədilər, hə? Bəli, ikinci dəfə icatı dəyişdirdi. İcatı dəyişdirdi. Yəni, evə Şahin mənə zəng elədi, sən Niyaz zəng elədi, ikisindən biri. Dedirsən, Niyaz zəng elədi. Dedirsən, Niyaz deyil, sən zabini kəndin içində 3-4 nəvə şahid var. Şam zamanı. Evet, orada bir dedi, sen bir müdafiye edersin ki, Salman seni kendin içinde verir. Şimdi ben gittim kendine sağ doğası günü diye bir ilk teşkilatını getirdim. Bir kısaldılmış formada. Onlardan xayiş edelim ki, ben benim tarafımı tutuyorlar, benim bir şahit. Kent zamanında bir de sınıf edin. Ben de nevazdan xayiş edelim, bunlar da ablaştırdı. Meclisi, narasal değil. Bunları tutturmuş. Hayır, benim anasını yürütürüz, borçludur izin. Dedim, bu alınmışsınız, bu adım səni söyləməyir, biz nəsə haqlı camadan izlədirik, bir məşkil, biz tükürməyəcəkdə, Şahin indir mənə belə deyil, mən də sizdən xoş. Bəli, 2-3 nəfər Şahin dağı qaldırdı ki, həqiqətən, dedim ki, bu Salman, onlardan biri cəmi orada göstərib ifadəsində ki, Salman məni qoyub, onu da Şirxan məhzib etdi. Bunun təhsiyyatı da var uşağından da. Şirxan demək, prokurorun istəndikliyi. Bəli, qadın kəndin içində gəlib ki, uşaq birinci izahatında deyib ki, mən gördüm, orada nə isə təşkil var birinci izahatında, dava, yəni ki, görməmişəm. Şirxan onun ikinci dəfə məcbur edir kəndin içində gələndə, sən deyəsən ki, bunlar naili vurdular, döyürdülər, mən getdim ayırdım. Bu uşağın izahatında mı qəyirdim? Sonra uşaq getdi izahat verməyə. Dedin səs yazısı var. İlk prokurorum istəndi ki, həmin o... Yox. Prokurorum istəndi ki, onunla danışırsan, mənim uşaqla danışığım var. Demişəm ki, sənin istəndi məcbur eləmədi. Dedi, bəli, istəndi məcbur ki, belədir. Dedim də, sən niyə dedin, düzünə danışmadın? Dedi, mən qorxdum, bu izahatı dəyişməyəcək. Dedi, niyə dəyişməyəcək, o sən məcbur edir. Dedi, hə, o idi. Aydındır, yəni mənimlə bizim prokurorun üstəndikini deyirsən, yox. Yəni, şahid artıq özü itiraf edir. Özü itiraf edir ki, o məni məcbur edir. Məcbur elədi, mən də belə yazdım. Bəli. İndi qısa olaraq da görüm, o şahidlər bu gündə sənin kimi həqiqətlərə itiraf edir, yoxsa... Bəli, itiraf edir ki, biz görməmişik. Yəni, görməmişik. Mən də demişəm ki, onları mən məcbur eləmişəm, mən xahiş eləmişəm. Yəni, şahidlər ki, mənim davam elə, ya davam elə, olmaq ki, yəni şahidlər ifadə verdilər, bu məsələ belə buyurdu. Bəli, şahidlər ifadə verdilər, mən xahiş elədim ki, məni müdafiə eləsin. Bəli, iş gəldi, getdim yəni, gördüm ki, iş prokurorluqdan çıxır, məhkəməyə gedir, axırıncı izahatı verməyə gedir, çağırdılar mənləri ki, getdim oraya,
Şirhan mənimə izahatı versin, dedi, bunlar üçün mahsat 150 bin, bu mahsatla bunları təcəyir. Dedi, kimi çıxıza, dedi, kalmamdır, dedi, Orhan Bayramı, dedi, niyə? Dedi, bu iş bırakmaları verildi, kart çıxı açılır, dedi, mənim savadım da biraz azdı, kart çıxı açılır, iş ücret başlayacak, kart bırakılırdadır, sana bir çıxı iş məhkəməyə gedir. Mən gəldim evə, gəldim evə, zəng elədim Şahin mənim, dedim, Şahin mənim. Siz Zerikə tərəf edin gələcəksiniz, həmin gün Zerikə gelmişim, gəlmişim. Dedim, nə idi? Dedim, sizinlə söhbətiniz. Dedim, nə söhbət? Dedim, gələrsiniz, telefonu uğrayıb, gələrsiniz bu yana, mənə zəng edək, düşərəm aşağı, sizinlə danışaram, hamarım üçə tərəf. Dedi, yaxşı, axşam saat 5 və 6 radaları idi, zəng edin, şahı. Dedim, nalimə çıxıram, gələrəm, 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 dedim, yaxşı, mən de gələrəm. Gəldim 30-dan biraz bu yana, maaşını saxlamışdı ilə həmin o, qırtqamı dövdüyü yerdə. Bizə həmin yerdə gözləyirəm. Dedim, mənim, bu uşaqlar üçün cinayət işi açıldı. Sən mənə söz verdin ki, ilk onları tuturmuyordu. Mən haftın üçün altıncı icatı vermişim, dedim, cinayət işi açıldı, ramadı çıxırlar artık. Dedim, cinayət cəhəndəmə çıxırlar. Şahinin mənə o, dedi, özü təsdiq edin sən ilə. Mən demişəm, cəhəndəmə çıxırlar. Mən də ona deyim, dedim, mən səhərisi gedəcəyəm, olduğu nə olmuyor, niyə də olmuyor, işte hamısını danışacaq, açıq deyirəm. Gəlmişəm səhər, həmin səhərisi gündə bu girdim işə, mənim ərazimə yoxanlayıq, bu sabahı üçün. Tamam işə girdim üçün, gəldən vaxtı dedim. Sən onu deyəndə sənə bir söz demədi, sən ki? Şahin mənə bunu dedi, sən bunu desən əcəs bir kişidir. O sözü mənə deyib, mən də onu demişim ki, Mən gidip həqiqəti danışacağım. Mən onda təzələmişəm ki, həqiqətlərək sənin həzə qorxundan da qorxmayacağım. Gedib buramı bu başqa təşkilatlara müraciət edəyəcəm. Sən məni bu yola vadar edəyəsən, indi mənə deyəsən, tutunlar cəhəndəmə tutunlar. Mən olduğun nə olur, baş prokurorluğa da məlumat edəyəcəm. Yox, indi belə çıxıb gedəyəm, həmin günü sən ona dedin, o da dedi sən kişi, desən kişi deyirsən, ayrıldınız gəldin. Ben ayrıldım. Meşədə olduğun zaman Salman gibi meşəyə gəldilər. Bəli, meşə həmin gün Salmanı görə bilmədim, telefon da yox idi məndə. Səhərisi gün yenə də işə getdim, zəng edilər ki, bəs meşəyə yoxlanma gedin. Salman gəldi, gedindir hər an. Dedim Salman, orada da vəziyyət bu. Kimdən gəlmişdi? Tək gəlmişdi, yoxsa adam? Ekologiya müşçiləri idi. Ekologiya müşçiləri ilə əvvəliyə Qoruğun işçiləri. Qoruğun işçiləri idi. Bayaq sinuansa gəldi çıxdıq. Bəli. Bu sinuar gəldi, elə həmin günü, elə səhərisi bunu yoxlama vaxtı gəldi, çıxdı. Gördük bir-birimizi. Dedim, Salman, dedi, Nail, sən mənə qarşı belə elədi, dedim, mən eləmişəm. Bunu şahin edin. Mən də olduğunu bir şey yazmışam, artıq poçtdan yollamışam. Dedim, nətə? Dedim, həqiqət necə olur, mən bir günü açırdım. Dedim, mən bunu bir etiraf eləmişəm, mən göndərmişəm. Baş paraqlılığına dedik, mən bana sən nə edirsən, dedim, mən sənə edirəm. Mən artıq bunu bir günə şahinlə söhbətləm. Ərzə ilə sən müraciət edirsən, hadisələr necə olur? Necə olur? Hamısın. Bəli, hamısın. Məktub, xəbərnamə ilə olur? Hamısı evdədir, bəli, poçtla. Cavablar gəlir. Gəlir, yarısı gəlir, yarısı hələ deyiblər ki, araşdırılır, cavab edir. 1400 dənə məktub var, resul olaraq çox göndərmişəm. Yox, həminki məlumatla bağlı əsas ki... Bəli, mənim kitansiyaları da var. Aha, aydındır. Demək, bura gəldik. Bura gəldik, çıxdı. Aha. Bu telegramanı necə mən vurmadım ki... Yox, burada söhbət qutarında yanımda. Mənim söhbətim qutarmıyor, bir dəqiqə. Mənim telegramam necə gəlmədi, dedi ki, imparatorluğuna çatmadı, bu baş imparatorluğuna da çatdı ki, həqiqətən çatmadı, müalifə edir, çatmadı, vəziyyət böyle olur. Şirxan başladı mənə istifadə zəng edir. Prokurorluğum istənd edir. Deyir ki, imparatorluğum istənd edir. Açıq edin, mən telefonu açmadım, qorxdum, bildim də nədir, bana fikri o edirdim, yəni ki, bu Salmanla nə istəyir, artıq nə iddiası olur ki, mən etiraf edirəm ki, Salman görür ki, mənə deyil Axşam çağırdı, telefon açtı, dedim, nədir, dedi, o nə ədəmdən qalmışsa, dedi, həqiqət oldu, ondan qalmışsa. Dedi, səhər Lerişə gələr. Bəşdən bir görüşürüz. Dedi, Lerişə gələr, səni çağıracam, Lerişə burada sənə deyəcəm, nədir, dedim, yox. Bəy mənə demədi, səhər gələr. Mən səhərisi yenə çıxdım, işə getdim. Gündə gedirəm işə. Getdim işə, harada çayrı dərazilərində idim, gördüm, qozan gələr. Dedi, haradasan, dedim, işdə. Dedi, və sən Lerişə gəlmədin. Dedim, mən bunu çatdıra bilmədim. Hatı, 10-10 kilometrin mənim kəndindən çayrıda yürədim.
Məcburi gətirmə verir, doğru belə. Məcburi gətirmə verir. Daxili işlər nazirliyi, yəni polis maşını idi, gəldi, varasam da qaldı. Mən düşdüm ayağa. Düşdüm. Sonra da düşdüm maşını gəldi yüzümə tərəf həyətə tərəf. Gizlər həyət. Dedim nə məsələ? Mən salam əleyküm salam. Dedim nədir? Dedi bəs. Dedi dəyişdir. Dedim nədir? Dedi bəs. Dedim salacaq. Dedi gəl. Dedi yox. Tapdır var, əlim tapdır. Dönerdi fotoğrafı değiştirdim. Çıktım ben eve fotoğrafı değiştirdim. Düştüm herhalde. Ben evde olan zaman duvarın içeri gezip çevrenin arkasında polisinin yetkisinde böyle zaman onun dağılmışa geldi geldi zaman onun bağlamı biri kalıp herhalde. Düştüm herhalde gördüm. Üç nefer yok. Ben üç nefer. Ben hiç oradan oturduğumdan başladım. Ben buna sen gidelim. Salman hoşuma gitti. Ben polisler geldi bana atladı. Ben geliyorum. Aslında böyle danışıyordu. Onda sen gitmek istemiyorsun. Yok yok istemiyorum. Sen mecbur olmalı. Yok mecbur ne? Yani mecbur dedi bugün gitmelisin. Akşam sonra. Evde kim var idi? Yoldaşım vardı. Üç tane dönüş aldım. Böyle. Düştüm ben hayata oturdum. Maşına böyle varakam davranımda. Geldim babalarına. 36. turum. Buna malumat verdim. Burada ilk yan ben de geldim. Öteler de salman da geldi. Ben dedim buna. Buna hep gitmem diye. Salmanlarına meşede. Bizim kış atarız. Biz geldik. Şimdi yok. Bu geldi de önümüze kaltaları değişmiştik. Dedi ki çıkıp çıkarttı. Bunlar maçlı patladı. Bu salma nasıl bir yere bıraktı. Dedi gece mi de masal atalım. Biz dedi böyle erkek kaptırdı. Dedi biz Diyan'la kaplı işlem aldığım 100 kutumdakine malumat verin. Dedi ki gece vakti bize hikaye yapalım. Yok sanat alabilirdi. Ama sanat alabilirdi. Hiçbir sanat alabilirdi. Sen sanat alabilirdi. Polis emektaşlarında. Ne esasında bizi aparırsınız? Bizi bu gecenin hara aparırsınız? Gece döndü saat neçiydi? Var 8 radalar. 8 radalar olur. Akşam çağı. Akşam 8. Gün batırdı. Yani geri iş zamanıydı. Geri iş zamanıydı. Dedim kim bizi istiyor? Dedi reis. Dedim kız ne esasında bizi aparırsınız? Neyle bir şey? Dedi bilmiyorum. Reis istiyor. Dedim ki daxili işlər nazirinə məlumat verin ki geri qanunda bizi aparırlar. Bu koymadı. Polis koymadı, dedi telefonu söndü. Zengeledi, bilmem reis de zengeledi, haris de zengeledi. Gördüm ki onlara derler ki bıraksınları bir getirdiler evden. Yani sen... Ben buradan ben getirdim ve aslı getirdim. Ben akşam onu hastaneye götürebilmedim. Senin evinde baş verenlerden, polisin gelmesine, orada mecbur olmasına, yoldaşın heyecanlanıp sarsıntı geçirir. Mühendisler sana yukarılar lazım. Gerçekten mi? Gördüler ki zorla benim başlamam. Uşağların ağlaya ağlaya sen götürür. Ben götürdüler. Seher oldu. Ben girerdim. Bordelerim. Kapardım önleri kenar kastakhanasını, gördüm ki gene de bu müstakil zannediyor. Senin abi var yoksa, dedim Zerik. Dedim Zerik'ten emniyetim, dedim yoldaşım kastakhanası. Dedim ki sen oraya gelmezsin, dedim ki yoldaşım kastakhanası ama kastakhanada yaptım. Böyle gezdim gezmedim burası. Kastakhanada her şeyim yok. Dedim böyle, ne yaptı? Dedim abi, altı uşak kalasın. Yani hamileydi, uşağı öldü. Yoldaşım böyle sözü yani hamileydi de hemen baktı. Hamileydi. Orada da sarsıntı geçirdi. Böyle kanuni senet de var. Asıl kağıtı da var. Senet vermek istemediler. Ben onlara bildirdim ki siz bana senet vermezsiniz. Ben söyledim. Cana Prezident'e Meryem Hanım'a müracaat edeyim. Hak bahadı sayılır. Ben senet verdim dedi ki. Kastanı getirmişim kastakhanaya gecete düştüm. Neyle bağlıyım? Bunlar gözleri bizleri için taraf olduğum için ne yapıyor? Senet verdim. Benim için mani oydu. Olduğunu alıp onu alıp. Başlatayım ben. Bizim yani merak ettim sen. Olduğun neyse olmuyor. Ne diyor kastakhanaya dahil olmamış. Ben ağır vaziyette özleri götürdüler maşından iki ara vardı. Öyle bana sana dedim. Ben artık hiç ne istemiyorum. Mecbur kaldılar ki göründe ki ben dedim Bakı'ya müracaat ediyorum. Sana yazdılar verdiler bana. Böyle hemen günü hoş. 173 defa mani yazdılar. Hiç bir polis emektaşı beni bu işle bağladı. Gelip kastakhanaya dayanmadı ki ne diyor. Senin burada asırlar, sen o para
hadisə zamanı xəstəxanada 102 məlumat verdin ki, həyat yoldaşınız. Bəli, həyat yoldaşınız bu hadisəyə görə həyatdan keçirib, bu gün də uşağı telefonu. Bəli, heç kim mənə bu cavab vermədi. Axır məcbur oldum, zəng elədim 4-cü dəfə. Dedilər ki, ikinci əlaqə saxlayıb yenə də verirsən. 4 dəqiqə keçmişdir, verirsən zəng elədim. Bizdə nə var, şapazıdır, dedim, bəli. Bizdə həmin iş verdi, verirsən, prosedur. Mənim bu, bizdiki xidmətim mənim. Gətirdim bunu, müalicədən qaldım, dərmanca qonusu, gətirdim, almadım. Yəni, xəstəxanaya heç kim gəlmədi? Yox, gəlmədi. Apardım, yoldaşım, ambulansı müalicədən. Özüm dedim, gəlmədim, var əlaq. Səhərisi, atamı gətirdim, gəldim. İstəndə çağırmışdı, mənə həmin gün gəlməli idi, yoldaşım xəstəxanaya, salvası gün gəldim. Gəldim, bəli, növbə yazıldı yora, adam var idi, sonra bizi qalırdı. Qarabı içəri girən kimi Bəhriz yanında oturmuşdu, Şirxan dostu. Əvuz kimdir? Qarabı içəri girən başqa. Qarabı içəri girən başqa. Bəhriz mənə dedin, mənə elə qarşı çıxırlar. Dedi, o nədir? Mən sənə üçün nəyəm? Sən dedi, o həzini yazmışam, mənim üstümə göndərmişsən. Göndərmişsən. Dedi, nədir? Mən həqiqəti yazmışam, göndərmişsən. Dedi, sən kimsən? Bəhriz, mən həqiqətləm. Dedi, bastıracaq mən içəri gedir. Dedi, yəni, mən həqiqəti danışmışam. Bu başta deyirəm, üstünüzdür, mən verikdə həkimdən danışmıyorum. Mən verikdə biraz zündür danışmışım. Mən üzrə başqa-başqa söhbətlər də öz etibadə elətdir, yəni ki, həqiqət. Yəni, qeyri etib danışıq olmalı. Bəli, verikdə belə şeylər mən görməmişim, onu da görürüm. Dedin, nə deyib, yəni? Mən uyğuna deyirəm. Dedə burada çəkinmə, yəni, bu ictimaiyyətə də bəlli olsun. Atam da orada idi. Şirxan üstündən cümlə ki, üstündən gəl mənə çalışır. Atam deyir, əvvəl, sən hansı qanunlara siz burada riayət edirsiniz? Sən bunu mənim yanımda təqir edirsən. Üstünə cümlə sən kimsən? Mən bir dəqiqə... Sən söhb ol. Bir dəqiqə. Mən özünü danışım, indi sən başlayasın. Yox, çox uzatma, yəni... Mən qəsəbici onu qutarım. Şirxan üstünə gəlir, mənə vurma istəyir. Atam tutdu qapını, tutdu, çıxırdı. İndi başını yanına gedirdik. Kiyevəyə gedirdik. Qalını sən gedirdik. Orada da bir şey atandan bulalım mı? Yəni sən demək prokurorla, prokurorla müştəndik. Bunu dövmək istəyirdik. Nədir? Bəli. Mən durmuşam. Həmin dövrdə mən qalxdım yerdən. Dedim, siz nə işləyirsiniz? Prokurordan soruşuram. Bilmirəm, prokuror hansıdır? Prokuror hansıdır? Yanaşırma, nə yanaşırma? Müştənsək kimdir? Prokuror kimdir? Dedi, o, mən prokuroram. Prokuror mənə deyir. Dedim, siz prokurorsunuz. Bu müştənsək sizin yanınızda niyə vətəndaşı təqdir edir? Köpəyolu da ona dedir. Belə şey olmaz. Mən bilsəydim, öz cib telefonumu götürərdim, bu senaryonu çəkərdim. Prokurora deyirəm. Deyir, o da biz telefon vermirik vətəndaşa. Belə qanun olar. O da biz telefon vermirik. Onda dedi, onda siz təşkil edirsiniz də cəmatı döyməyə, telefonsuz, təqiq edirsiniz. Nəsə, çıxıb durdum, getdim qapını açdım, açmaq istəyirdim. Dedi, Aqsaqqal da mənə dedi, prokuror. Aqsaqqal kişi, gəl, Aqsaqqal kişi. Buna dedi, sən çıx bayra. Əsliyə qədər, prokuror burada deyil, Allahı burada deyil. Onu birinci dəvə qovdu. Müstəndik. Bəli, müstəndik, qapıdan çıxartdı. 5 dəqiqədən sonra müstəndik yenə də gəldi. Atam özünün nəvəni öldürmüşsən. Mən dedim, bu qatil deyildi. Yəni, mənim nəvəmi o öldürür. Bu misəniləri o göndərib kəndə. Gəlinim də xəstələnir. Bıçağın yeni hamləri götürür. Bu götürüb zəng gələdi rəisə. Bir dənə kiməsə zəng gələdi, bir kişi gəldi. Dedim, o gələn kimdir? Dedim, mən zəng gələmişəm polis rəisidir. Prokuror mənə deyir. Dedim, mənim 20 dənə nəvə var, o 20 dənə nəvəni gətirib tökərəm bu atmaqda, onu da siz cavab verərsiniz dövbətə, girəm, nə cavab verirsiniz? Vatəndaşı ilə təqiq edirsiniz, mən dirək prokuroram. Əyləşdim, deməli, bizim sözümüz sonradan yenə düz gəlməli, dedim, mən burada prokuror işləyirəm. Amma rəis burada deyil, Allahı burada deyil, rəis heç bir şey demədi mənə. Polis rəisi. Heç, polis rəisi. Lerik rəyəm, polis rəisi? Lerik rəyəm, polis rəisi heç dinmədi də qətiyyə. Ahirə kimi, mən çıxana qədər dinmədi. Nə ona qarşı, bu yaparlar, bu getdi, istəyəcək verməyə. Adın birisi? O bilmədi.
Bu yeti, bunu aferinle istedim. Bilmiyorum. Dedi aksakal kişi. Sen. Biri vardı ben işleyen dövürde. Çok uzak. Oradan gelirdi. Beşten gelirdi. Beşten gelirdi. Prokuror bana söyledi. Reis de eleşir. Beşten gelirdi. Ama ele eledin. Sonradan o geldi neyse. Yani teslim oldu değil mi? Yani onun demeyi özürü. Ben de 8-9 nefer işçi işçiyim. Ben de. Ben koymaram, aha demişim müstakilim ben koymaram işlersiniz buna fatmakan. Ya prezidentin müracaat edecek ya. Ha prezidentin yanına gelirim. Dedi, sen prezidentin şey, bir tane şişe sındırırlar diyor. Şimdi kadime sındırır, özü sındırır, kim sındırır? Onda o cinayet işi sen üstüme yakalar da yani at bağlayarlar ve sana bana der. Dedim ona siz şişe sındırasınız. Ben de o kanunun ucunu tutmuşam gelirim yavaş yavaş. O bir nevi sizi tehdit ediyor. Sen çok yukarıdan atam getirdin. Atam dedi ben müracaat ederim. Lazım gelirse buradan herhangi bir kanun. Şişe. Kanunsuz yine şişe. Şişe sındırarak. Bir de şişe sındırtırarak. Yani aklaştırarak. Dokuz tane işçim var. Sen dokuz tane işçi var. Bağlayan tane işçi var. Tamam. Tamam ben. Ha. 9 tane eşli var, sen üstüne bağlayarsın dedi, onda sen afar beni öyle indi bastırdı. Bilirim ki ben kanunsuz ne iş işliyorum. Hiç ki ben tale bilirim. Ne olsun. Olabilir bizden şeydi. Dayı oğlu, bibi oğludur bu, bunlar. Kim ister öz bibi onu tuttursun? Yok şimdi, arıza yazıyor, birbirine davetli elin. Benim çoğundu. Bir tane arıza yazıyor, hakikaten biz barışırız. Sardı geçti, öyle değil. Burada kanunsuz bir iş görmürler ki. Barışırlar, arıza bildirirler. Size bir sual verin ben. Bu eylemleri oğlunuz ki itiraf eyledi ki, evvel benim müdriyetim tarafından bunu demiştiler. Bale. Ben de onu yetmiştim. Sizin onunla haberiniz var mıydı yoksa yok? Sonradan bu bana dememişti. Dememişti. Yani, bu öyle... Aydın da. Bu dememişti bana. Yani benden gizliydi bunu. Sizden ne buna deyip, ne onun adamlarına deyirler. Hasaratın da olmuyor. Biz, onu da soruşabilirim. Bizim şeydi, aksakalı borcumuz da birbirimizden. Ya aydın da, yani ben bunu sen mi bilmek istedim ki, diyorum siz bu hadiselerden haberdar olmuşsunuz mu? Yoldaşı o güne de dışarı oldu ya, hemen gün. Ondan sonra ben başladım bilmeye. Yani oldu. Hadiselerden senin o... Bilmedim. O vaxtdan sonra mağlumatın oldu. İndi bu deyilənləri özünüz araşdırdınız ki, həqiqətən oğlunuz yalandan... Sonra da gəldi, çağırdım onu evə. Evə gəldi. O hadisədən sonra deyirəm də, yəni işlə tanış olduğum, dedi, bəs belə eləmişəm. Dedim, indi yarı yollardan qayıtmışam, əcəb eləmişəm. Yəni bunun ərzəsi var dövlətdə. Sonra götürüm, mən olanın üstünə gedim, Şirxan, mən qoymaram səni işlə. İstiyorsan burada, prokuratorada. Dedi, sana prezidente müracaat ediyorum. Prezidente de yazacağım. Dedi, ama bir ünvanda sana ben verebileceğim. Özüm şeydi, biraz karnavirüstü, ona göre benim yaşım, 73 yaşım var. Karantindir. Karantindi, beni bırakmazlar. Sonra götürüp telegrama verdim, ben gelebilirim akıl. Telegrama verdim, telegramın cevabını bilmiyorum. 3-4 günden geldi. Çöpten kadar mandadır, evdedir. 2 tane telegram vermişim, Respublik ara. Baş prokurorlu var. Valla baş prokurorlu, 2 tane telegram vermişim. Hakikaten ben sanki... 2 tane cevap bana geldi. Neyse, bir de gördüm... Demek prokurorluğa biraz temkinli olur. Vale. Siz bu meseleyle bağlı, burada baş verenlerle vale, bağlı. Geldiğine... Baş prokurorluğa, vale. Vale. Telegram vermişsiniz ve onun cevabı geldi. Vale, cevabı... Cevapta ne bekliyor? Cevap gelmiyor. Cevabı değil mi? Zeng geldi. Zeng geldi benim evime, onu dedin bayağı. Benim ev telefonuma zeng geldi, dedim kimdir deriz, Resulullah'a prokurorluğunu... Baş prokurorluğunu. Ki baş prokurorluğunu, onun familiyesi benim yadımdan çıkıyor. Bir de birinci defa zeng geldi. Senin... O nömre var mı sizde? Nömre bey odur. Bir de valli, nömre mandadır. Bu nömre bana cevap vermir indi. Vermir. Onca at bırak düşsün. Demek
burada. Lap indirsen ki, sen eləsən. Mən onunla danışım. 24 997. 297. Bir yardım kimi də göstərin. Faktor olaraq görsənsin. Aydın, demək prokurorluqdan bu növrəyə bu növrəyə mənə danışırlar. Nə vurdular ki? Nə dedilər sizə? Yaxşı kişidir. Mən demişəm, sənin sözün də halaldır sən. Sənin sözün də sənə halaldır. Həmin bu bu insana demişəm. Danışıb da telefonda ona söhbət. Siz demək burada baş verənləri telefonda danışıb onlar. Respublika mənə dedi, sənin yaşın sən Bakıya gələ bilməzsən. Dedi, mən prezidentin qabuluna gedəyim, ona deyirəm. Deyir, sənin yaşın çoxdur karantinlə alaqadar, sən oraya gedmə, gələ bilməzsən. Səni göndərirəm, Lənkəranla danışıram, ged Lənkəranda izahatını ver, o izahat gəlib mənə çatacaq. İşi mən aparıram. Bu haçan olub bu? Arda səhəyə, keçən ayı 3-4. Hə, deyir, mən İyun, Mina'nın, İyunun, demək, 3-4. Hə, 2020-ci ildən söhbət edir. Aydındır, aydındır, hə. Neysə, mən çıxıb getdim bununla Lənkərana. Çox sağ olsun, prokurorun maveni işləyir Lənkərandakı. Məndən əməli başlı icaat da aldı. Nə, deyir, sənin... O mənə tavşidir, sənin başına nə gəlir, sən qoca kişisən, Bakıdakı prokuror. Sənin başına nə gəlir, sən hamısı onu yadova sal, ətraflı izahatında yaz. Elə də elədir, amma bu mənə imkan da yaratdı. Bu kişi yaxşı kişidir, bu Lənkərandakı. Deməli, mən o götürüb yazdım, izahat verdim, ona göndərdim. Mən ona deyəndə ki, bəs belə, prokuror dedi, mən şüşə sındırıram fon, o öz başını başladı tərvətməyə. Şeydə, Lənkərandakı prokuror. Prokuror onları? Yəni, çox sağ olsun, deməli, onun sürüyünü halaldir. Üzür istəyirəm, buradakı prokuror hələ də çalışır, yoxsa? Bilmirəm. Yox, yox. Çıxartılar onu şöyle. Onu mən bilmirəm. Gələrlər şeyə. Yardımlıyım. Yardımlıyım. Hələ versələr, o ağından, orada da işləyə bilməz. Vatən, prezident həmişə mən mətbuata baxanam, özü də baş leytənadam, mən ofisiyyərəm, nə indi ehtiyatəm? Ehtiyat cavidəm. Ehtiyat cavidəm. Hə, mənim yazımdan çıxdı o şeydə çıxanda, indi o zəng elədi o milisənərə, sən gəl bu axsaqqa kişini apar, prokuror. Xəstəyidir, dərman verir. Mən İrana zəng gəldim, yəni xəstəyəm. Ona görə mənə heç kişə deməyiblər indi etmir. Hə, mənə deyir, axsaqqal kişi, sən balaya bu kişisən, amma yaman kişisən ha, mənə deyir, prokuror. Nasıl prokuror? Verikdəki, sən yaman kişisən. Bakıya gedəcəyin, dana prezidentin müraciət edəcəyin. Gedər, gedərim, hə, mən... Aydın da, belə çıxır ki, axsaqqal, gəl, indi belə danışam, mən belə başa düşdüm ki, sizə Lerik rayon prokurorluğu, belə... Sərt cavablar verib, sizi... Müstəntik təqib edəcək. Mən istəyirəm müstəntik məhkəməyə geçsin mənim bir yerdə. Yəni, məhkəmə olsun. Aydınlə da, yəni siz müstəntik Cavanşırdı onun adı. Şirxan. Şirxan. Şirxana qarşı bir belə hiddətlisiniz ki, o bütün bu hadisələri... İzahat da verib Lənkəranda, deyil mi? İzahat da verib, dedi, sən onunla şəhsələrdin, cavab yoxdur. Cavabı var, dedim, mən ki, tanımıram onu. Bir ay neçə gün keçib, bir dəfə izahat vermişim Lənkəranda, indi əzən o işə baxmadan. İndi kimi yoxdur, ona görə gəl gələcəm, zəngimə də cavab verən yoxdur. İndi aydındır, aydındır. Demək məsələ belədir də, yəni ki, mənə belə gəldi ki, sözünüz bitki də. Bəli, bəli. Siz artıq Lənkəranda, Lənkəran prokurorluğunda tüm məsələlərlə bağlı izahat vermişsiniz. İşdə onlardadır. İşdə onlardadır. Sizin prosesi sadəcə, mən belə düşünürüm ki, yəni, siz demək istəyirsiniz ki, işə baxan yox. Nəvənizin, hansı ki dünyaya gəlmir, oğlunuzun həyatı yoxdur. Onun qatili Şirxandı. Uşağının tələf olunmasında təqsirli şəxsini, Lerik rayon prokurorluğunun müstəntiqi Şirxanı günahkar bilirsiniz. Bəli, mən günahkar onu bilirəm. Onu da dövlət araşdırmışdır. Onu da bununla əsaslandırırsınız ki, o əsassız olaraq, yəni, polis əməkdaşları... Oğlunuzun evinə, orada oğlunuzun aparılma prosesindən də sizin gəlininiz həyəcanlanıb elə həmin gecə hamiləliyi də bəli. Yəni bu cür. Mənim nəvəm gedə. Aydındır, dəyərli izləyicilər, gördüyünüz kimi, yəni axsaqqal iddia edir
açık şekilde iddia edir ki yani oğlumun hayat yoldaşının yani evladını yitirmesinin sebebi prokuror müstendik idi. Ona göre de bununla bağlı lazım olan kaç edelim prezidentten Meyribe Hanım'dan xahiş edirəm, necə bir vətəndaş kimi, necə bir aqsaqqal kimi, mənim deyirəm, xoş deyil, 40 nəfərə qədər o kətdə mənim qovum ağrabam var, nəvam, 20 dənə nəvam var. Yəni, mən həmişə dövlətə sadiq adam olmuşam. Amma indiki məmurlar xalqı çox incidirək, xahiş edirəm buna bir tədbir görsün. Xalqı, prezidentdən, deməli, ayrı salonlar olardı. O məmurlardı. Aydındır. Aydındır, müraciətiniz de etdiniz ölkə prezidentinə. Bəli. Müraciət etdiniz ki, yəni... Bəli. Hətta yəni yerli məmurlardan gedirik. Yerli məmurlardan. Yerli məmurlardan. Siz bu haqda, yerli məmur dediniz, bu haqda rayon icra başçısına bir qəbuluna gedmişsiniz. Sən mənə, mən səndən xahiş edirəm. Mənim də maşınım var, sizin də var, onun da. Nə qədər icra aparırsınızda olmuşsa, bu işlə əlaqədər yox, o bundan qalan. Mən kəndikim çalışaram. Deməli, bunu hər yerdə, kənd səhirdən istəyəcə çağırır, gözəkdir ki, böyüğümüzdür. Soruşur, bu kişi nə təkişidir? Mən xalq sevərəm, camat sevərəm, öz kəndimi sevərəm. Min nə qədər mənim kəndimdə əhali yaşayır. Amma bizim, şeyimiz yoxdur, necə deyəlim, yoxdur. Bizdə hər şey, yəni, yaşayış no dərəcədədir. Yaşayış vəziyyətdir. Hansı kətdən gedir söhbət? Bibiyanidən. Bibiyanidən. Amma yerli icra hakimiyyətindən narazısın. Xeyr, mən onların hamısının narazıyam. İndiyə ki, bir gün bir dənə şey eləməyik. Açıq onun üzünə də deyək. Məktubum nə var? Burada xahiş edin, diqqət edin, xahiş edin, diqqət edin. Nə qədər var, şikayət onun yanına gəlmişəm. Qətliyəm, mənim şikayətim, mənim yox, şikayətə də baxan yox. İcra hakimiyyəti var. Qətliyəm. Səhər görüşlər keçirir sizdə. Yox, icra hakimiyyəti. Qətliyəm, yəni mən gəzərim, bayaq edir, mən nazirliklə zədə də olmuşam. Nazirlik kabinetində də olmuşam, mən olmuşam. Sosial nazirliyində də olmuşam. Mənim bir dənə oğlum var, 4 dənə qız uşağı var. Birinci qızı 13 yaşdadır, qalanı hamısı balacadır, 4 qız uşağım var, nəvəm var. Ona getdim iş almağa, dedim, leşdə onun üçün iş alıb, yoxdur da, məşğulluqda. Məşğulluqda. Deməli, ona verilər lerikdə iş, gərək hər gün lerikə o gedəydi, 7 manat verədi, maşın bulu. O 7 manat maşın pulu hesablayanda onun maşının üstünə də gərək 50 manat qoyaydı. Onun yox, onun yox. Onun yox, sərf eləmir də. Sərf eləmədi mən. Siz də kətdə istəyirsiniz. Bəli, kətdə istəyirəm. Kəndə yaxın bir yerdə, yoxdur, elə bir iş. Aydındır, indi siz onun məşğulluğa müraciət etmişsiniz. İcra hakimiyyəti deyirsiniz ki, narazıyam. İcra hakimiyyətinə müraciət etmişsiniz şəxsən? Etmişəm 1000 dəfə. Eləmişsiniz. Şikayətin də var. Məktublarım da var. Baxmır şikayətə. Baxan yoxdur. Aydındır, yəni bu yaxşı göstərici deyil, dəyərli izləyicilər. Gördüyünüz kimi. Prezident deyil. Vətəndaşlar bir mənalı olaraq mənfi fikirdədirlər. Yəni onu iddiam edirlər. Hətta vətəndaşlarla maraqlanmış, səyyar görüşlər belə keçir. Qəbuluna girmək necə? Qəbuluna asan girə bilirsiniz yoxsa yox? Qəbuluna həftəni ikinci gün girmək olur. Nə mənası? Mənasızdır. Mənasızdır. Nə mənasızdır? Sən işin düzəndə edərsən, pul da xərcləyirsən. Neçə ildir burada işin? Ben 14-15 ildir. Onda belə görünür ki, yani uzun müddətdir. Erik Rahim Zira Hikməti işləməsinə baxmayaraq, siz də ki, maşallah olsun, 83 yaşındır, 73-ə? 73 yaşım var mənim. 73 yaşındır. İndiyə kimi heç kimə görmək. Görməmsiniz, İstilal Hikmətindən aydın məsələdir. Bu heç bir xoşal deyil, aydındır. Sizin fikirləriniz, yəni yerli icra hakimiyyətindən narazılığınızdır. Heç bir iş görmədiyindən bildirirsiniz ki, heç bir iş görmür, əhali üçün heç bir xidmətlər göstərmir. Eyni zamanda da rayon prokurorluğunun müstəndiqindən narazılığınız var. Bəli, da müraciət etmişsiniz. Rəsmi də müraciət etmişsiniz. Etmişim. Aydındır, indi dəyərli izləyicilər, artıq yetər qədər biz vaxt ayırdıq bu mövzuya. Bu yenə də sona gəlirəm ki, gördüyünüz kimi, ilk öncə əvvəl qeyd elədim ki, yəni, böyük bir ssenari qurulub.
burada da şebekeleşmiş bir formada vurulan bir meseledir. Bunu da cinayet terkibi yaranmak için, cinayet karakterli iş olması bugün son olarak herkese malum oldu ki senaryo demek Salman Bey'in üzerinde kurulup evet. Burada da memurdan gelir söhbət, iddiaçı taraf açık itiraf edir ki beni rayonda mensur şəxslər bu memurlar tarafından mən məcbur olunmuşam, mənə xəsarət onlar yetirib. Doğrudan da bu bir cinayət xarakterli bir işdir ki, mən hesab edirəm ki, yani bunu Respublika Prokurorluğu, Baş Prokurorluq bunu dərhal bunu araşdırma aparmalıdır. Cinayət işi bu şəxsa yox, yəni vətəndaşa orada ki, hansı ki o şəraitdə ki, zərbə yetirən, onu o zərbəni yetirməyə vadar edən, o şəxslərə cinayət işi açılmalıdır. Bu iş tamamilə döndərilməlidir, bunun təfərrüatları üzə çıxmalıdır. Bu haqda bütün məlumat verilməlidir mətbuatda. Mənim xahişim də cənab prezidentdən odur, Nəriman xanımdan ki, bu işi araşdırsınlar. Mən o gün istintaqda gelmişəm bu şahinlə bağlı icazə verməyə. Dedi ki, sənin sübutun yoxdur, sən mənə sübut edə bilməsən. Mənim orada bir sübutum var. Yolda gedən zaman iki maşınla Şahinin o həmin 6-sı axşam təqribən 5-6 radələrində o telefon danışığını çıxartdı. Aydın da bax elə bax bunu yəni ki, o bu nüansa mən də toxunmaq istəyirdim ki, o sübutdur. Telefonla sənin yolunu maşın saxlandı. Tarixi neçinci tarixdir? Ayın 6-sı, aprel ayın 6-sı. Axşam təqribən 6 radələrində 7 radələrində. Yəni elə mən elə düşünürəm 5-6 radələrində. İstintaqda anten dairəsi bu danışıqların anten dairəsi çıxılsa o səs danışıqlarından yani hadisənin törənməsi hər şey bəlli olar ki vətəndaşın iddiası bu boynu almır deməni olmadı. Yani çünki vətəndaş iddia edir ki onlar telefon danışığı ilə həyata keçirilib ki yani saxla maşında bıçağın var yoxdur. Yani bu hadisələr hamısı maşında telefon danışığı ilə bu həyata keçirilib. Bu da mənə gəlir ki istintaq zamanı əsas bir dəlilli sübutdur ki yani burada istintaq tamamlana bilər ki bu qurma demişdir. Ona görə dəyərli izləyicilər, kifayət qədər söhbət etdik. Bütün məlumatları, ətraflı məlumatı diqqətinizə çatdırdıq. Hesab edirəm ki, yəni əlavə deyəcək sözləriniz yoxdur. Çox sağ olun, deyəcəyimiz heç nə yoxdur. Bağlı. Digər şikayətçilərin məsələlərinə digər baxacağıq. Onların hamısı ilə tanış olacağıq. Amma əsas bu məsələ ilə dair. Mənim axırıncı söhbətim odur ki, bu Şirxan Müstəntiqin bunları İddiası nədir? Bunun marağı nədir? İki nəvər bunlar barışırlar, ərdədə veriblər, rütbə profilində gəlirlər. Ya özür istəyirəm, aqsaqqal. Yəni bizim üzərimizə düşən məsələnin təfərrüatlı olaraq sizdən dinləməyimizdir. Təbii ki, biz hüquq mühafizə orqanları deyilik. Məsələ hüquq mühafizə orqanlarının diqqətinə çatdırılacaq. Yəni bu ölkə ictimaiyyətinin diqqətinə çatdırılacaq. Eyni zamanda da hüquq mühafizə orqanları bu işi üst dairələrin hər biri bu işi diqqətə götürəcək. Onlar araşdırılacaq. Təbii ki biz onların nəticəsi olaraq da biz bu məsələni diqqətimizdə saxlayırıq. Bu məsələnin sonuncu olaraq hansı proseslər baş verdi, istintaq necə davam etdi, sonuncu necə oldu? Biz onu diqqətimizdə saxlayıb və onu ölkə ictimaiyyətinə diqqətinə çatdıracağıq. Yox, təbii ki biz bu məsələni çəkiliş edib əgər dünyanə çıxardırıqsa, demək bu məsələ ictimaiyyətli orqanlar tərəfindən nəzarətə götürülüb, araşdırmalar aparılıb, hüquqi qiymətini də məhz onlar verəcək. Bugün də cənab prezidentin göstərişinə əsasən, özünüz bilirsiniz ki, ölkədə böyük islahatlar gedir, qanun pozan məmurlar cəzalanır, işdən azad olunur, həbslərə göndərilir. Mən ümid edirəm ki, sizin bu məsələniz də... Bəli, mən də onu istəyirəm. Ümid edirəm ki, bu məsələniz, yəni bu cürmə sunulur. Mənim axırıncı deməyim nədir? Yəni, bu işləyən məmurlar xalqı dövləti qarşısına çıxartmasınlar. Mənim istəyim odur. Necə bir aqsaqqal kimi. Aydındır. Bunu istəyir. Aydındır. Yəni biz bilirik ki, yəni sizin kimi fikirdə olan bir çox insanlar var ki, bizim kənd, məmurlardan narazı qaldıqları üçün onlara etiraz edirlər ki, yəni məmurlar vətəndaşları incidirlər. Dövlətə qarşı qaldırırlar. Bəli, dövlətə qarşı qaldırırlar. Bugün də yəni inamı itirirlər. Bunların şahidi olduq ki, Ekologiya Nazirliyində böyük bir ciddi yəni bu nöqsanlardır.
biz hatta bu rayonda olduk bir neçə meşələrdə. İndi biz onu ictimaiyyətin diqqətinə çatdıracağıq. Bu lerik meşələrində böyük bir qanunsuzluqların biz şahidi olduq. Onların hər birini qeydə almışıq və hətta bu meşələrdə meşəbəylərə qarşı xüsusi olaraq, yəni bunlar barəsində planlar aşkar edib planlar qururlar meşəbəylərin. Hətta indi biz növbəti meşəbəyi ilə söhbət aparırıq. Onların barəsində məlumat verəcəyik ki, onların bildirdiyinə görə meşə gözətçiləri götürülənlər, onları savadsız insanlardan götürürlər ki, onları bir müddət işlədirlər, sonra bir kiçik yem olaraq da onları belənçinə işlədirlər, sonra onların üzərinə böyük bir vəsaitdə pul cərməsi, belə nöqsanlar qoyaraq onları işdən çıxardırlar. Və qaranlıq məsələləri də məhz o şəxsin üzərinə yükləyirlər ki, bir qədər yəni orada qanunsuzluqlar artıq bu şəxsin ayağına silinərək bunlar özlərini qurluğa çıxardırlar. Bunu digər meşəbəylərlə də söhbət eləyəndə bu haqda məlumatımız olacaq. Amma bu cinayət xarakterli bir iş idi. Bunun hesab edirəm ki, sonuna gəldik, çıxdıq. Təşəkkür edirik ki, bu qədər bizi dinlədiniz, səbir etdiniz, bizi dinlədiniz. Dəyərli izləyicilər, sizdən artıq dərəcədə xahişimiz budur ki, bizim bu çəkilişlərimizi bəyənin, paylaşın ki, yəni aidiyyatı qurumlara vaxtından tez çatsın. Sağ olun. Sağ olun. Sizin üçün.